Zirve toplantısına sədrliyi edən Pakistanın başnaziri İmran Xan əvvəlcə summit iştirakçılarını salamladı və Azərbaycanın qələbəsi münasibəti ilə təbriklərini çatdırdı. Mən Azərbaycanın işğal olunmuş ərazilərini müvəffəqiyyətlə azad edilməsi münasibəti ilə Prezident İlham Əliyevi xüsusilə təbrik etmək istəyirəm. Pakistanın başnaziri belə çətin bir zamanda summitin təşkil olunmasının birgə səylər sayəsində mümkün olduğunu qeyd etdi. Təşkilata sədrliyin Türkiyəyə keçdiyini deyən Pakistan hökumətinin başçısı çıxışında təşkilata üzv ölkələr arasında ticarət əlaqələrinin inkişafının vacibliyini vurğuladı. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan sədrliyin Türkiyəyə keçməsindən məmnun olduğunu dedi. O, bir çox sahələrdə tənəzzülə səbəb olan pandemiyaya yalnız həmrəylik, regional əməkdaşlıq sayəsində qalib gəlməyin mümkün olduğunu qeyd etdi. Prezident Recep Tayyip Erdoğan Azərbaycanın işğal altında qalan torpaqlarını uğurla azad etdiyini bildirdi. Kardeşimiz Azərbaycan, Erməni işğali altındakı topraqlarını destansı bir zəfərlə azad kılmış, bölgede yeni bir dönemin kapılarını açmıştır. Bundan sonra önceliğimiz Karabağ'da güvenlik ve istikrarın tesisine yardımcı olmak, 30 yıllık işgalin bıraktığı tahribatı birlikte gidermektir. Bu süreçte de teşkilat olarak Azerbaycan ile tam dayanışma içerisinde olacağımıza inanıyorum. Ermenistan'ın da atacağı barışçıl adımlarla bölgesel istikrarın parçası olmasını ümit ediyoruz. Halkın iradesini içe sayan antidemokratik müdahaleleri asla tasvip etmediğimizi ve etmeyeceğimizi burada tekrarlamak istiyorum. İqtisadi Əməkdaşlıq Təşkilatının baş katibi Hadi Süleymanpur qarşıda duran vəzifələrdən danışaraq təşkilat çərçivəsində iqtisadi ticari əlaqələrin inkişafının prioritet olduğunu vurğuladı. Baş katib investisiyaların stimullaşdırılması zərurətindən danışdı. Pandemiya ilə mübarizədə kollektiv səylərin əhəmiyyətini vurğuladı. Hadi Süleymanpur Azərbaycanı parlaq qələbəsi münasibəti ilə təbrik etdi. Mən mərhum prezident Zat-ı Aliləri Prezident Heydər Əliyevin təşəbbüsü olan Bakıda İYƏT Tədqiqat Mərkəzinin yaradılmasına görə Azərbaycan Respublikasının hörmətli Prezidenti Cənab İlham Əliyevi təbrik edirəm. Bu, təşkilatı çox şaxəli etmək məqsədi ilə İYƏT ailəsi üçün böyük bir nailiyyətdir. Gəlin, Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi uğrunda həyatlarını qurban vermiş Azərbaycanlı şəhidlərin xatirəsini də yad edək. Sonra Əfqanistan Prezidenti Məhəmməd Əşrəf Qani çıxış etdi. Mən tarixi nailiyyət münasibəti ilə qardaşım Prezident Əliyevi təbrik etməkdən məmnunluq hissi duyuram. Azərbaycan xalqı kimi atanız da sizinlə fəxr edərdi. İqtisadi Əməkdaşlıq Təşkilatının üzv ölkələrinin baxışlarının həyata keçirilməsi üçün mühüm platform olduğunu deyən Əşrəf Qani, pandemiyanın mənfi təzahürlərinin minimuma indirilməsi üçün regional əməkdaşlığın böyük əhəmiyyət kəsb etdiyini dedi. Əlbəttə ki, Azərbaycan Respublikasının prezidenti, mənim qardaşım İlham Əliyevə söz vermədən öncə deyim ki, həqiqətən də 30 illik işğal baş vermişdir və 30 illik işğaldan sonra orada olan milyonlarla Azərbaycanlı qardaşlarımız bildiyiniz kimi onlar demək olar ki öz torpaqlarından qovulmuşdur və onlar öz doğma torpaqlarından uzaqda təxminən 30 ildir ki, yaşayırdı. Əfsuslar olsun ki, Minsk qrupu heç bir nəticə əldə edə bilmədiyinə görə İlham Əliyevin rəhbərliyi altında bizim Azərbaycanlı qardaşlarımız bu torpaqları işğaldan azad etmişdir. Hazırda infrastruktur üzrə hazırlıq işləri davam edir və tezliklə bu torpaqların həqiqi sahibləri öz ərazilərində yaşayacaqlar. İndi isə sözü mənim əziz qardaşım, Azərbaycan Prezidenti hörmətli İlham Əliyevə verirəm. Söz sizindir.
Thank you very much, my dear brother. Çok sağ olun əziz qardaşım, əziz prezident. Mənə söz verdiyiniz zaman səsləndirdiyiniz fikirlərə görə sizə təşəkkür edirəm. Bütün həmkarlarımızın diqqətinə çatdırmaq istərdim ki, Prezident Erdoğan'ın yalnız müharibə vaxtı deyil, ümumiyyətlə Türkiyənin prezidenti və lideri olduğu müddətdə Azərbaycan olan davamlı dəstəyi Azərbaycan torpaqlarının işğaldan azad edilməsində mühüm rol oynamışdır. Türkiyə bizim qardaşımızdır, Türkiyə bizim böyük müttəfiqimizdir. Azərbaycan xalqı Türkiyə kimi müttəfiqi olmasından çox məmnundur. Azərbaycan və Türkiyə xalqları və əminəm ki, dünyada bir çoxları Prezident Erdoğan'ın Türkiyənin yalnız dünyada ən önəmli güc mərkəzlərindən birinə çevrilməsində deyil, eləcə də regionda təhlükəsizliyin təmin edilməsindəki tarixi rolundan açıq şəkildə xəbərdardırlar. Türkiyə geniş regionda təhlükəsizlik və sabitliyin təmin olunmasında çox önəmli rol oynayır. Əvvəllər də çox demişəm, indi də bir daha bildirmək istərdim ki, Türkiyənin güclü olması Azərbaycan və bütün digər müttəfiqlərin də güclü olması deməkdir. Hörmətli cənab sədr, əziz qardaşım Rəcəb Tayyib Erdoğan, hörmətli dövlət və hökumət başçıları, hörmətli cənab başkatib, ilk öncə mən bir daha əziz qardaşlarıma, Prezident Erdoğana, Prezident Əşrəf Qaniyə, Başnazir İmran Xana Azərbaycanın qələbəsi və ərazi bütövlüyünü bərpa etməsi münasibəti ilə səsləndirdikləri xoş təbriklərə görə təşəkkürümü bildirmək istərdim. Qardaş Türkiyəni İqtisadi Əməkdaşlıq Təşkilatında uğurlu sədrliyi münasibəti ilə təbrik etmək istərdim. Yeni sədr ölkə kimi qardaş Türkmənistana uğurlar arzulayıram. Azərbaycan İqtisadi Əməkdaşlıq Təşkilatına üzv dövlətlərlə münasibətlərinə böyük əhəmiyyət verir. Bugün burada İqtisadi Əməkdaşlıq Təşkilatının tədqiqat mərkəzinin nizamnaməsini imzalayacağıq. Biz Azərbaycanın mərhum prezidenti Heydər Əliyevin təşəbbüsünü dəstəklədiklərinə görə üzv dövlətlərə minnətdarıq və Azərbaycanda yerləşəcək mərkəzin səmərəli fəaliyyəti üçün əlimizdən gələni edəcəyik. 2020-ci ildə Azərbaycan öz torpaqlarının Ermənistan tərəfindən 30 ilə yaxın davam edən işğalına hərbi siyasi yollarla son qoydu. Ermənistan üzərində döyüş meydanında əldə edilmiş hərbi zəfər siyasi yollarla təmin olundu. BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul edilmiş və Ermənistan qoşunlarının Azərbaycanın işğal olunmuş ərazilərindən dərhal tam və qeyd şərtsiz çıxarılmasını tələb edən qətnamələri 27 il kağız üzərində qalmışdır. Azərbaycan özü həmin qətnamələrin icrasını təmin edərək ərazi bütövlüyünü bərpa etdi. İşğalçılar qədim Azərbaycan torpağı olan Qarabağdan qovuldu. 44 gün ərzində Ermənistan ordusu tam darmadağın edildi. 10 noyabr 2020-ci il tarixində Azərbaycan Ermənistanı kapitulyasiya aktı imzalamağa məcbur etdi. Müharibə başlayan kimi bizi dəstəkləyən ilk ölkə qardaş Türkiyə oldu. Əziz qardaşım, Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğanın açıqlamalarını və onun siyasi və mənəvi dəstəyini yüksək qiymətləndiririk. Ötən ilin 27 və 28 sentyabr tarixlərində müharibənin birinci və ikinci günü qardaş Pakistan və Əfqanistan Ermənistanı işğala son qoymağa, BMT Təhlükəsizlik Şurasının müvafiq qətnamələrini icra etməyə çağırmış və Azərbaycanın ərazi bütövlüyünə öz dəstəklərini ifadə etmişlər.
Mən bizi dəstəklədiklərinə görə onlara dərin təşəkkürümü bildirirəm. Eyni zamanda müharibə dövründə bizi dəstəkləyən ölkələrin dövlət və hökumət başlarına da təşəkkür edirəm. İşğal zamanı Ermənistan işğal etdiyi ərazilərdə Azərbaycanın kənd və şəhərlərini, bütün mədəni və dini abidələrini qəsdən dağıtmışdır. Bizim məscidlər donuz və inək saxlanılan yerlərə çevrilmişdir. Bütün bunların foto və videoları internetdə var. Bu, bütün İslam dünyasına qarşı olan düşmənçilikdir. Azərbaycan xalqının mədəni və dini irsinin qəsdən dağıdılması və təhqir edilməsi faktları beynəlxalq media nümayəndələri tərəfindən əks etdirilmişdir. Bütün müsəlmanların hislərini təhqir edən Ermənistanın müsəlman ölkələri ilə əlaqələrini genişləndirmək cəhdləri riyakarlıqdan başqa bir şey deyil. Azərbaycan müsəlman ölkələri arasında həmrəyliyə dəyərli tövbələr vermişdir. Biz müxtəlif beynəlxalq kürsülərdən İslam ölkələrini birliyə çağırmışıq. Azərbaycan İslam dininin zorakılıq və terrorla əlaqələndirilməsini kəskin şəkildə pisləyir. Biz İslamofobiyaya qarşı mübarizə aparmalı və İslamın həqiqi dəyərlərini, sülh, tolerantlıq və ədaləti təşviq etməliyik. Bu mənada qardaş Pakistanın təşəbbüsü ilə İslam Əməkdaşlığı Təşkilatının 15 mart tarixinin beynəlxalq islamofobiya ilə mübarizə günü elan olunması qərarını alqışlayırıq. Hazırda qarşımızda azad olunmuş ərazilərin yenidən qurulması kimi nəhəng vəzifə dayanır. Biz azad olunmuş ərazilərdə şəhər və kəndlərimizi yenidən quracağıq. Mədəni və dini abidələrimizi bərpa edəcəyik. Azərbaycan COVID-19 pandemiyası ilə mübarizədə qlobal səyləri səfərbər edən ilk ölkələrdən olmuşdur. Azərbaycan ötən il hazırda sədrlik etdiyi iki beynəlxalq təşkilatın Türk Şurası və Qoşulmama Hərəkatının zirvə toplantıları, eləcə də BMT Baş Asambleyasının dövlət və hökumət başları səviyyəsində xüsusi sessiyasının keçirilməsinin təşəbbüskarı olmuşdur. Bu təşəbbüslər bizim beynəlxalq həmrəyliyə və əməkdaşlığa sadiqliyimizi bir daha nümayiş etdirmişdir. Pandemiyanın ilk günlərindən biz Ümumdünya Səhiyyə Təşkilatı ilə sıx əməkdaşlıq edirik. Biz Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon dollar həcmində könüllü maliyyə yardımı etmişik. Azərbaycan koronavirusla əlaqədar dünyanın 30-dan artıq ölkəsinə humanitar və maliyyə yardımı edib. Azərbaycan yanvar ayının 18-dən peyvəndləmə prosesinə başlayıb. Biz regionda peyvəndləməyə start vermiş ilk ölkələrdən biriyik. Biz vaksinləri inkişaf etmiş və inkişaf etməkdə olan dövlətlər arasında qeyri-bərabər və ədalətsiz şəkildə bölünməsini pisləyir. Bəzi ölkələr özlərinin ehtiyacları ilə müqayisədə bir neçə dəfə çox həcmdə vaksin alır. Aydındır ki, belə olduğu təqdirdə bəzi ölkələrə peyvənd çatmayacaq. Azərbaycan bu məsələ ilə bağlı BMT-nin İnsan Hüquqları Şurasında Qoşulmama Hərəkatı adından qətnamə layihəsi ilə çıxış etməyi planlaşdırır və mən İqtisadi Əməkdaşlıq Təşkilatının üzv dövlətlərini həmin təşəbbüsü dəstəkləməyə dəvət edirəm. Azərbaycan Avrasiyada enerji təhlükəsizliyini təmin edən mühüm tərəfdaş ölkədir. Cənub qaz dəhlizi 2020-ci il dekabrın 31-də istismara verildi. 7 ölkəni birləşdirən 3500 kilometr uzunluğunda olan Cənub qaz dəhlizi dünyanın ən böyük enerji infrastrukturu layihələrindən biridir. Azərbaycan Şərq-Qərb, Şimal-Cənub və Şimal-Qərb nəqliyyat dəhlizləri kimi regional bağlantı layihələrində fəal iştirak edir və ölkəmiz Avrasiyanın əsas və etibarlı nəqliyyat və logistika mərkəzlərindən birinə çevrilir. Biz öz tərəfdaşlarımızla birgə Azərbaycanın nəqliyyat infrastrukturunu Lapis-Lazuli nəqliyyat dəhlizi ilə birləşdirdik və nəqliyyat sahəsində çoxtərəfli əməkdaşlıq üçün geniş imkanlar yaratdıq. Artıq qeyd etdiyim kimi, Azərbaycanın Ermənistan üzərində şanlı qələbəsindən sonra Dağlıq Qarabağ münaqişəsinə son qoydu. Dağlıq Qarabağ münaqişəsi tarixdə qaldı. Biz indi gələcək haqqında düşünürük. Biz bölgədə sülh və sabitliyi təmin etmək üçün bir çox ölkələri birləşdirən nəqliyyat layihələrini müzakirə etməyə başlamışıq.
Azerbaycan, Türkiye ve İran bölgede nəqliyyat layihələrinin icrası ilə bağlı vahid mövqe sərgiləyir. Ermənistan da özünü normal apararsa bu prosesdən faydalana bilər. Bu xüsusda qeyd etmək istərdim ki, Azərbaycanın tarixi ərazisi olan Zəngəzurdan keçəcək və Azərbaycanın əsas hissəsi ilə ölkəmizin ayrılmaz hissəsi Naxçıvan Muxtar Respublikasını və Türkiyəni birləşdirəcək yeni bağlantı dəhlizi regionda nəqliyyat sektorunda yeni imkanlar yaradacaq. Biz İqtisadi Əməkdaşlıq Təşkilatının üzv dövlətlərini Zəngəzur dəhlizindən faydalanmağa dəvət edirik. Diqqətinizə görə sağ olun. Mənim əziz qardaşım, çox dəyərli fikirləriniz və mülahizələrinizə görə çox sağ olun. Siz bu problemli və ağrılı dövrü uğurla geridə qoymuşsunuz. Bu günləri arxada qoyduğunuzu görməyə çox şadıq. İndi isə Dağlıq Qarabağdakı torpaqların sahiblərinin öz doğma yurdlarına qayıtmasını təmin etmək vaxtıdır. Daha sonra Türkmenistan Prezidenti Qurbanqulu Berdiməhəmmədov, İran İslam Respublikasının Prezidenti Həsən Ruhani, Qazaxıstan Prezidenti Kasım Comert Tokayev, Qırğızıstan Prezidenti Sadır Caparov, Tacikistan Prezidenti Emomali Rəhmon, Özbəkistan Prezidenti Şafqat Mirziyoyev, Türk Şurasının Baş Katibi Bağdat Amreyev, Şimali Kiprin Prezidenti Ersin Tatar və Beynəlxalq Enerji Xartiyasının Baş Katibi Urban Rusnak çıxış etdilər. Sonda İqtisadi Əməkdaşlıq Təşkilatının Araşdırma Mərkəzinin nizamnaməsi imzalandı. Qeyd edək ki, İqtisadi Əməkdaşlıq Təşkilatının növbəti zirvə toplantısı Türkmənistanda keçiriləcək.